Hamıya salam. Unreal Engine daxilində işıqlandırma dərslərimiz davam edir. Bugünkü dərsimizdə mühərrik daxilində Directional Light adlı işıq mənbəyinin işləmə prinsipini öyrənəcəyik. Bundan əlavə bu işıq mənbəyinin Details bölməsində ən vacib sazlamalara nəzər salacağıq. Ümumiyyətcə mühərrik daxilində Directional Light dedikdə istiqamətlənmiş işıq mənbəyi nəzərdə tutulur. Daha sadə dildə desək, mühərrik daxilində günəş işığını imitasiya etmək üçün məhz bugün öyrənəcəyimiz Directional Light adlı işıq mənbəyindən istifadə olunur. Bu işıq mənbəyindən istifadə etmək üçün sadəcə olaraq Place Actors bölümündən işıqlandırma rejiminə keçid edirik və burada gördüyümüz Directional Light adlı komponentimizi mouse'un köməyi ilə tutub birbaşa səhnəyə yerləşdirə bilərik. Ümumiyyətcə mühərrik daxilində Directional Light adlı işıq komponentini sıfırdan istifadə etmək üçün ilk öncə yeni boş bir level düzəltməliyik. Bunun üçün sadəcə olaraq istər fayl bölümündən, istərsə də birbaşa Content Browser'da sağ klik edə bilərik və burada gördüyümüz level bölümünü seçirik. Daha sonra bu levelimizi bizdən adlandırmaq tələb olunur. Adlandırmanı da həyata keçirdikdən sonra Enter düyməsinə klik edirik və bu levelimizi açırıq. Gördüyümüz kimi bizim səviyyəmiz açılan zaman ümumilikdə səhnədə demək olar heç bir şey hal-hazırda yoxdur. İlkin öncə Content Browser'da All bölümünə klik edirik. Əgər bu bölüm sizdə göstərmirsə, bunun üçün Setting bölümünə keçid edirik. Burada mütləq şəkildə Show Engine Content adlı bölümü aktivləşdiririk. Daha sonra axtarış bölümündə Sky Sphere yazırıq və bu gördüyümüz mühərrik tərəfindən bizə təqdim olunmuş hazır blueprint klassımızı mouse'un köməyi ilə sadəcə olaraq tuturuq və səhnədə çəkib buraxırıq. Və artıq biz bu şəkildə səhnədə sadə bir şəkildə atmosferi düzəltmiş oluruq. Daha sonra bizdən burada Directional Light istifadə etmək tələb olunacaq. Bunun üçün dediyimiz kimi Place Actors bölümündə Directional Light adlı işıq mənbəyini mouse'un köməyi ilə tuturuq və bu şəkildə səhnəmizdə istənilən yerə yerləşdiririk. Lakin bu işıq komponentini səhnəyə yerləşdirdikdən sonra fikir verirsinizsə heç bir dəyişiklik baş vermədi. Səbəb isə ondan ibarətdir ki, Directional Light adlı işıq komponentimiz yalnız və yalnız Sky Sphere adlı atmosfer ilə eyni zamanda sinxron işləyir. Bunun üçün sadəcə olaraq səhnədə yerləşdirdiyimiz Sky Sphere adlı klassımız üzərinə klik edə bilərik və daha sonra bu klassın Details bölməsinə nəzər salsaq, burada Directional Light Actor adlı parametrini görürük. Burada Directional Light'ımızı iki üsul ilə bu bölümə mənimsədə bilərik. Birinci üsulda burada gördüyümüz bölümü açırıq və buradan Directional Light komponentimizi seçəcəyik. İkinci üsul isə burada gördüyümüz karandaş işarəsi üzərinə klik edirik və səhnədə birbaşa Directional Light üzərinə klik etməklə bu işıq komponentini birbaşa Sky Sphere adlı klassımıza mənimsədib istifadə edə bilərik. Məhz bu dəyişikliyi etdikdən sonra hal-hazırda fikir verirsinizsə, səhnədə artıq günəş işığını imitasiya edən Directional Light'ımız harmonik şəkildə Sky Sphere adlı klassımız ilə işləməyə başlayır. İndi isə gəlin Directional Light adlı işıq komponentinin sazlamalar bölümünə ətraflı şəkildə baxaq. Bunun üçün əvvəlcə səhnədə yerləşdirdiyimiz Directional Light adlı komponentimizi seçirik və Details bölümünə nəzər salırıq. Burada gördüyümüz Transform və Mobility parametrləri haqqında öncəki dərslərimizdə sizlərə ətraflı məlumat vermişdim. Ona görə də bu dərsimizdə bu parametrlər üzərində çox dayanmayacağıq. Növbəti burada baxacağımız parametrimiz Intensivlik adlı parametrimizdir. Bu parametrin köməyi ilə Directional Light'ımızın intensivliyin artırıb azalda bilərik. Misal üçün hal-hazırda bu bölümə 15 mənimsədirəm və səhnədə gördüyümüz kimi bizim işığımız daha gür şəkildə istifadə olunmağa başladı. Lakin burada kiçik dəyərlər mənimsətdiyimiz zaman, misal üçün buraya 2 mənimsədirəm. Hal-hazırda gördüyümüz kimi bu komponent səhnəmizi daha az işıqlandırmanı təmin edəcək. Növbəti baxacağımız parametrimiz Light Color adlı parametrdir. Öncəki dərslərimizdən də bildiyimiz kimi Light Color adlı parametrin köməyi ilə işıq mənbəyimizə istənilən rəngə boyaya bilərik. Misal üçün burada hal-hazırda qırmızı rəngi seçdiyimiz zaman səhnədə gördüyümüz kimi belə bir maraqlı effekt əldə edə bilərik. Və digər rəngləri də eyni qaydada bu şəkildə istifadə edə bilərik. Növbəti baxacağımız
olduqca maraqlı parametrlərdən biri. Source angle adlı maraqlı bir parametrdir. Bu parametrin köməyi ilə istiqamətlənmiş işıq mənbəyindən gələn işıq şüalarının səpələnmə bucağını burada müəyyən edə bilərik. Bu parametrin praktiki olaraq iş prinsipinə baxaq. Misal üçün hal-hazırda bu dəyərimiz fərz edək ki 0.5 olaraq təyin etmişik və hal-hazırda biz səhnədə kölgələrə nəzər salsaq, olduqca kəskin şəkildə kölgələrin hal-hazırda işlədiyini görərik. Gördüyümüz kimi. Lakin mən buraya 0.5 deyil, misal üçün 150 olaraq təyin etsəm, hal-hazırda gördüyümüz kimi səhnədə istifadə olunan kölgələr bu şəkildə yumuşalmağa başladı. Lakin bu dəyəri daha kiçik dəyərlərə mənimsətdiyimiz zaman bu şəkildə kölgələri istədiyimiz kimi tənzimləyib istifadə edə bilərik. Məhz buradan da biz belə başa düşürük ki, source angle parametri istiqamətlənmiş işıq mənbəyində işıq şüalarının səpələnmə bucağını təyin etmək üçün istifadə olunan bir parametr sayılır və bu parametrin praktiki olaraq işləmə prinsipini sizlərlə hal-hazırda öyrənmiş olduq. Və onu da qeyd edim ki, mühərrik daxilində Directional Light adlı komponentdə olduqca geniş istifadə olunan bir parametr sayılır. Məhz bu parametrin köməyi ilə olduqca realistik və keyfiyyətli kölgələri işləmək mümkündür. Növbəti baxacağımız parametrimiz temperatur parametridir. Bu parametrin də dediyimiz kimi işləmə prinsipini öncəki dərslərimizdə sizlərlə öyrənmişdik. Directional Light adlı işıq mənbəyində də temperatur parametri eyni prinsip ilə işləyir. Əvvəlcə burada temperatur adlı parametrimizi aktivləşdiririk və daha sonra temperatur bölümündən istədiyimiz dəyəri buraya mənimsətməklə istədiyimiz işıq effektini əldə edə bilərik. Misal üçün mən hal-hazırda bura böyük bir dəyər 12.000 olaraq müəyyənləşdirirəm və hal-hazırda səhnədə fikir versək, bizim işıqlanmamız daha soyuq rəngləri imitasiya edir və analoji olaraq bu bölümə daha kiçik dəyərlər, yəni misal üçün 3500 olaraq təyin etdiyim zaman daha isti qammaları səhnədə hal-hazırda imitasiya etmiş olduq. Növbəti baxacağımız parametr olduqca vacib parametrlərdən biri sayılır. Məhz burada gördüyümüz Cast Shadow adlı parametrə baxacağıq. Bu parametrin köməyi ilə sadəcə olaraq səhnədə işıq mənbəyindən əmələ gələn kölgələri aktiv və yaxud da deaktiv edə bilərik. Misal üçün hal-hazırda bu bölümün aktiv olduğunu görürük. Məhz Directional Light-ı istifadə etdiyimiz zaman mühərrik bizə bu parametri aktiv şəkildə təqdim edir. Təbii ki, istəyə uyğun olaraq bu parametri biz deaktiv edə bilərik. Hal-hazırda mən bu parametri söndürürəm və səhnədə gördüyümüz kimi işıq mənbəyimizdən əmələ gələn bütün kölgələrin hal-hazırda ləğv olunduğunu görürük. Məhz bu şəkildə bu parametri aktiv və deaktiv edib istəyimizə uyğun olaraq istifadə edə bilərik. Növbəti baxacağımız parametr Indirect Lighting Intensity adlı parametridir. Bu parametrin köməyi ilə daha çətin işıqlanan zonaları işıqlandırıb istifadə edə bilərik. Lakin burada öncəki dərslərimizdən də bildiyimiz kimi bu parametri istifadə edən zaman xüsusi diqqətli olmaq lazımdır. Çünki bu parametri artıracağımız zaman bütün ətraf işıqlandırmaya bu parametr təsir edəcək. Misal üçün mən hal-hazırda bu bölümü 2 deyil 10 olaraq müəyyənləşdirirəm və gördüyümüz kimi ön hissədə gördüyümüz daha çətin işıqlanan zonalar belə işıqlanmağa başladı. Lakin mən bu parametri 1-ə mənimsətdiyim zaman həmin hissələr buradan da gördüyümüz kimi yenidən nisbətən qaralmağa başladı. Lakin paralel olaraq fikir verdinizsə, bu parametri artırdığımız zaman bu parametr səhnədə bütün işıqlandırmanı gördüyümüz kimi dəyişməyə başlayır. Növbəti baxacağımız parametr Volumetric Scattering Intensity adlı parametrdir. Bu parametrin köməyi ilə Directional Light vasitəsilə düzəldə biləcəyimiz həcmli şüaların ölçüsünü artırıb azalda bilərik. Öncəki dərslərimizdə də sizə izah etdiyim kimi Red Light daxilində bu effektin işləmə prinsipinə biz baxmışdıq. Növbəti baxacağımız parametr Light Shaft Occlusion adlı parametrdir. Bu parametrin köməyi ilə işıq valının ölçüsünü buradan tənzimləyə bilərik. Təbii ki, istəyə uyğun olaraq. Light Shaft Bloom adlı parametrin köməyi ilə isə günəş ətrafında gördüyümüz bu valımızın burada ölçüsünü tənzimləyə bilərik. Misal üçün hal-hazırda bu bölümü deaktiv edirəm və gördüyümüz kimi günəş ətrafında heç bir artıq şüaları biz görmürük. Və təbii ki, bu bölümü aktivləşdirdikdən sonra
Burada gördüyümüz Bloom Scale adlı parametrin köməyi ilə bu şüanın ölçüsünü burada təyin edə bilərik. Misal üçün mən burada 0,5 deyil, 1 olaraq təyin etsəm, gördüyümüz kimi bu şüamız daha da böyük bir ərazini əhatə edəcək deməkdir. Burada gördüyümüz Bloom Max Brightness adlı parametrin köməyi ilə həmin bu günəş ətrafında təyin etdiyimiz şüaların parlaqlığını buradan təyin edə bilərik. Misal üçün mən bu parametri 100 deyil, daha kiçik dəyərlər təyin etdiyim zaman gördüyümüz kimi həmin şüaların parlaqlığı daha da azalmış olur. Bloom Tint adlı parametrin köməyi ilə həmin burada təyin edəcəyimiz şüaların rəngini təyin edə bilərik. Misal üçün mən buradan qırmızı rəngi seçdiyim zaman gördüyümüz kimi günəşin ətrafında əmələ gələn şüaların qırmızı rəngə boyandığını görürük. Növbəti gördüyümüz Cascaded Shadow Maps adlı parametrin köməyi ilə mühərrik daxilində işıqlandırma ilə istifadə edə biləcəyimiz xüsusi kölgələndirmə xəritələrini buradan tənzimləyib istifadə edə bilərik. Lakin bu dərsimizdə parametrə baxmayacağıq. Ray Tracing adlı parametrin köməyi ilə mühərrik daxilində əgər proyektinizi düzəldən zaman Ray Trace texnologiyasını aktivləşdirmişsinizsə, həmin işıq şüalarının trasirovkası üçün buradan parametrləri tənzimləyib istifadə edə bilərik. Növbəti gördüyümüz atmosfer və cloud adlı parametrin köməyi ilə ümumi atmosferimizi və buludları tənzimləyə bilərik. Misal üçün burada gördüyümüz atmosfer sunlight adlı parametri deaktiv etdiyimiz zaman gördüyümüz kimi ümumi atmosferimiz bu şəkildə ləğv olunur. Və digər parametrlərin köməyi ilə misal üçün Cast Cloud Shadows adlı parametri aktivləşdirdiyimiz zaman artıq bizim buludlara da kölgənin təsir etməyini təmin edə bilərik. Növbəti gördüyümüz Light Function adlı parametrin köməyi ilə Directional Light adlı işıq komponentinin daxilində xüsusi material növündən istifadə edə bilərik. Məhz bu material növünün köməyi ilə Directional Light daxilində müxtəlif effektləri təmin edib istifadə edə bilərik. Buna sadə bir nümunə çəkə bilərik. Misal üçün burada xüsusi bir bulud materialı işləyə bilərik. Məhz bu materialın köməyi ilə atmosferdə gördüyümüz buludlardan yer üzərində əmələ gələn kölgələri təmin edə bilərik. Ümumiyyətcə bugünkü dərsimizdə mühərrik daxilində Directional Light adlı işıq komponentinin sizlərlə işləmə prinsipini öyrəndik. Növbəti ilərləyən dərslərimizdə Skylight'ın və digər işıq komponentlərinin işləmə prinsipini öyrənəcəyik. Bundan əlavə işıqlandırma mövzusuna aid istər praktiki nümunələr işləyəcəyik, istərsə də işıqlandırma mövzusuna aid digər vizual məsələləri necə işləyə biləcəyimizi öyrənəcəyik. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Bugünkü dərsimiz bu qədər. Hamıya uğurlar.